Dünyanın 20-dən çox ölkəsi Çinin Ukrayna münaqişəsinin həlli planını dəstəkləyir. Bunu Çinin Xarici İşlər Naziri Wang Yi bildirib. Diplomatın sözlərinə görə, Rusiya və Ukrayna münaqişənin siyasi həlli prinsiplərinin məzmununun əksəriyyətini ayrı-ayrılıqda təsdiqləyiblər. Sənəd həm Rusiya, həm də Ukrayna tərəfindən tanınan beynəlxalq konfransın çağırılmasını nəzərdə tutur. Bu plan Kiyev sülh planına alternativ olmalıdır. Wang Yi-nin sözlərinə görə, ümumilikdə 45 ölkə təklif olunan ideyalara müsbət yanaşır.